var olduğumu düşünmək tez tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqlı edirim tina göstərim. Mən atlanmağa bir bina göstərin. Ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırın misinim. Soyuqqanlı olmaq üşüdür. Tanrı daxil heç kim məndən iltifat gözləmir. Var olduğumu düşünmək tez tez tercih elədiyim intihar yöntəmim. Ağlamıram, baxmaqdan axmaqla edirim tina göstərim. Mən atlanmağa bir bina göstərin. Ya da marifləndirə biləcək bir kitab göndərin. Onu yandırın misinim. Soyuqqanlı olmaq üşüdür. Tanrı daxil heç kim məndən iltifat gözləmir. Çatmır göylərə səsimiz nəsiyyəti ilə böyümüşü. Göy qurşağının nə olduğunu aqqara tibilərdən öylənən nəsilin. Güneşi görə bilmirik, başımızın üstünü göydərənlər kəsib. Ama istəyirlər güllər pöhrələnsin. Hər daim mənim buynuzum uzanır. Siz Pinokyosuz burnunuz uzanır. Çəkirən bir paket duyğusuzluq sarır. O da uydurub uzadır. Anlayırsan ki, həqiqət bildikləri bir kimsə götündən uydurub qısası. Mənə dəymə. Qoy öz bataqlığında eşələnim. Çatsın öz adamlığımla keşəlim. Qalxsın göz qapaqlarımda meşələri. Dənizləri, çayları, dağları görüm tanıyım. Mənə dəymə. Qoy öz bataqlığında eşələnim. Çatsın öz adamlığımla keşəlim. Qalxsın göz qapaqlarımda meşələri. Dənizləri, çayları, dağları görüm tanıyım. Xoşbəxtliyin ibadət sayıldığı ölkədə kafirəm mən ölkədən dahilər yarı döngədə anidən qoyub qaçıb. Köhnələr ölməyə tabələr, həyat təcrübələrini sıfıra bölməyə tabələr. Problem məqsədsiz sabahlara açılan bu rutinə heç cür alışmamağımızdır. Bizdən tələb olunan marağı itirməsinlər deyə izləyən uşaqlara bu filmin sonu haqda heç nə danışmamağımızdır. İnsan öz irqinin öləcəyini bildiyi an keçirdiyi şokun nəticəsi cənnəti yaradıb ki, qoy qaçsın burdan əlaçsız qullar. Qoy qaçsın burdan əlaçsız qullar.